Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bu yaxınlarda Azərbaycan dövləti tərəfindən ermənilərin Laçının kəndlərindəki evləri yandırması və sökməsi ilə bağlı bütün məlumatlar Avropa Məhkəməsinə təqdim edilib. Bunu Avropa İnsan Hüquqları Məhkəməsi yanında Azərbaycan Respublikasının səlahiyyətli nümayəndəsi Azərbaycan Ali Məhkəməsinin sədr müavini Çingiz Əskərov deyib. O bildirib ki, ötən həftənin cümə günü Azərbaycan dövləti Avropa Məhkəməsinə yeni məlumatlar təqdim edib. Məlumatda qeyd olunub ki, Laçını tərk edən ermənilər bu yanğınları dayandırmalı və bu əməldən çəkinməlidirlər deyə o qeyd edib. Bundan əlavə, Əskərov Avropa İnsan Hüquqları Məhkəməsinin Ermənistan dövlətinin Laçın şəhəri ilə bağlı şikayətini təmin etmədiyini də əlavə edib. Şikayətdə qeyd edilib ki, Azərbaycan Laçın şəhərində yaşayan erməniləri oradan qovmasın və belə bir ultimatumla çıxış etməyək. Əlbəttə, aydındır ki, qanunsuz məskunlaşmış insanlar orada qalmayacaq. Əgər sən Laçında qanuni yaşayırsansa, onda nədən qorxursan? Demək, orada qanunsuz yaşayırsan ki, qaçırsan. Bu da aydın məsələdir. Avropa Məhkəməsi onların şikayətini rədd edib, deyə Ali Məhkəmənin sədr müavini vurğulayıb. Azərbaycanda AK92 markalı benzinin aksiz dərəcəsi artırılıb. Bu, Nazirlər Kabineti neft məhsullarının aksiz dərəcələri səviyyəsinin dəyişdirilməsi və ölkə ərazisində daşınması xərcləri ilə bağlı bəzi məsələlər haqqında qərarda əksini tapıb. Qərara əsasən AK92 avtomobil benzininin aksiz dərəcəsi 42%-dən 42,5%-ə, dizel yanacağının aksiz dərəcəsi isə 18%-dən 18,3%-ə qaldırılıb. Bakının Sabunçu rayonu Pirşağı qəsəbəsində 39 yaşlı kişi üzərində olan qumbaranı partladıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə bugün səhər saatlarında 1983-cü il təvəllüdlü Ağdam rayon sakini İntizam Nəcəfov ailəsinin ondan imtina etdiyi üçün üzərində olan qumbaranı yaşayış ünvanında partladaraq həyat yoldaşı ilə görüş tələb edib. Həmin şəxs polis əməkdaşlarının çevik müdaxiləsi və görülən tədbirlərlə zərərsizləşdirilərək digər qumbaranın partladılması zamanı ərazidə təhlükəsizlik tədbirlərini təmin edib. Hadisə zamanı xəsarət alan olmayıb. Nəcəfov saxlanılıb. Araşdırmalar davam etdirilir. Qeyd edək ki, qısqanclıq zəminində baş verən hadisəni törədən İntizam Nəcəfov 12 il əvvəl ailəsindən boşanıb. Keçmiş cütlüyün birgə nigahdan 3 övladı var. Bakıda uşaqları narkokuryerliyə cəlb etmək istəyən dəstə üzvləri saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Nazirliyin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən paytaxt və bölgələrdə son 20 gün ərzində keçirilən əməliyyatlar zamanı ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə küllü miqdardan narkotik maddələr keçirən, onlayn yolla narkotiklərin satışını təşkil edən, narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan və az yaşlıları narkokuryerliyə cəlb edən mütəşəkkil dəstənin daha 19 nəfər üzvü saxlanılıb. Həmin şəxs ümumilikdə 154 kg narkotik vasitə və psixotrop maddə, 1752 ədəd psixotrop tərkibli həb, 3739 ədəd kultivasiya edilərək yetişdirilən çətənək yolu və 33 ədəd Makarov markalı tapançaya aid patronlar aşkar edilib. Daxil olmuş məlumat əsasında Bakı şəhəri və bölgələrdə həyata keçirilən xüsusi əməliyyatlar zamanı Aqil Ağazadə, Əlizadə Baxşıyev və Əzim Əzimov saxlanılıb. Bu şəxslərdən idarə etdikləri avtomobildən, eləcə də yaşadıkları evlərdən ümumilikdə 103 kg yüksək təsir edici narkotik maddə, o cümlədən 34 kg heroin, 14 kg tiryək, 15 kg metamfetamin, 40 kg marihuana, elektron tərəzi, narkotik vasitələrin satışından əldə etdikləri pul vəsaitləri və onlayn satış zamanı istifadə olunan plastik kartlar aşkar edilib. Keçirilmiş əməliyyat tədbirlərinin davamı olaraq qeyd edilən dövr ərzində narkotiklərin intensiv satışını təşkil edən daha 16 nəfər saxlanılıb. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Saxlanılan şəxslərin hər biri barəsində həbs qəti imkan tədbiri seçilib. Bir daha vətəndaşları sağlam gələcək naminə narkotiklərdən uzaq durmağa, narkotacirlərin yalan vədlərinə inanmaqla və bu sahədə polis əməkdaşlarına dəstək olmağa çağırırıq, deyə məlumatda bildirilib. Rusiya sülh məramlılarının müvəqqəti səlahiyyət zonasına daxil olan Azərbaycan ərazisindəki separatçıların qondarma naziri Ayk Xanumyan, Laçın şəhərində və rayonun Zabux kəndində yaşayan ermənilərin törətdiyi vandalizm aktlarından və oğurluqdan yazıb. Bu barədə jurnalist Elçin Mirzəbəyli məlumat verib.
Belə ki, Xanumyanın yazdığına görə Laçında və rayonun Zabux və Sus kəndində yaşayan ermənilər bəzi əməllər törədiblər. İlk növbədə avqustun ortalarında Zabuxa Laçındakı yarımstansiyadan verilən elektrik enerjisi dayandırılıb. Laçın şəhərinə və Zabuxa elektrik enerjisi Xankəndidən çəkilən elektrik xətti ilə verilirdi. Amma bir neçə gündən sonra törədilən yanğınlar elektrik dirəklərini və yeni çəkilmiş xətləri sıradan çıxarıb. Laçında transformatorun yağı oğurlanıb. Laçında törədilən yanğınlar Ermənistandan Xankəndinə gələn yüksək gərginlikli elektrik xətlərinə ciddi təhlükə yaradıb. Zabux ərazisində optik internet kabelləri oğurlanıb. Bu səbəbdən Xankəndi bir müddət internetsiz qalıb. Telefon qüllələri metal oğruları tərəfindən darmadağın edilib. Biz dəfələrlə çağırış etdik ki, evləri yandırmasınlar, uçurtmasınlar, infrastrukturu dağıtmasınlar, amma nəticə olmadı. Art Xanumyanın yazdığına görə baş verənlərdə Ermənistandan gələn Facebook qəhrəmanlarının, fərari fəalların rolu olub və onların dezinformasiya hücumları bir sıra problemlərə zəmin yaradıb. Göründüyü kimi, hətta separatçıların təmsilçisi də ermənilərin vəhşiliyini, vandallığını etiraf etmək məcburiyyətində qalıb. Amma qənaətimə görə bu etiraflardan daha çox Xanumyanın yazısında diqqət çəkən məqam Ermənistandan gələn təxribatçılarla bağlıdır. Anlaşılır ki, Ermənistandan gələnlər artıq Rusiya sürməramlılarının müvəqqəti səlahiyyət zonasına daxil olan Azərbaycan ərazilərində yaşayan ermənilərin təhlükəsizliyinə də ciddi təhdid yaradırlar. Deməli, bu təhdidin qarşısının alınması istiqamətində təxirəsalınmaz tədbirlər həyata keçirmək lazımdır, deyə Elçin Mirzəbəyli vurğulayıb. Ermənistan müxalifət təşkilatı olan müqavimət hərəkatı sentyabrın 2-sində miting keçirəcək. Bunu erməni parlamentin üzvü İşxan Saqatelyan deyib. O, əlavə edib ki, müqavimət hərəkatı mübarizəni tam tərkibdə davam etdirəcək. Saqatelyan iddia edib ki, İrəvanda keçirilən mitinglə paralel Xankəndində və diasporada aksiya təşkil edəcək. Ukraynanın Mariupol şəhərində Rusiyanın hücumu nəticəsində məhv edilən ailələrdən yetim qalan, həmçinin valideynlərindən qoparılan minlərlə uşaq zorla Rusiyaya aparılıb. Krasnodar şəhərinin qəyyumluq xidməti onların qayğısına qalacaqları barədə məlumat yayıb. Buna cavab olaraq, Ukrayna dövləti Rusiyanı uşaq oğurluğunda və qanunsuz övladlığa götürməkdə ittiham edib. Maraqlıdır ki, bundan sonra Krasnodar qəyyumluq xidmətinin xəbəri saytdan silinib. Gələn informasiyalara əsasən, Mariupoldan olan mindən çox uşaq Tumen, İrkutsk, Keremovo və Altay diyarında yeni ailələrinə təhvil verilib. Hazırda 300-dən çox uşaq Krasnodar diyarında ixtisaslaşmış müəssisələrdə saxlanılır və onlar da eyni aqibətin gözlədiyi bildirilir. Rusiya Federasiyası uşaqları Ukrayna ərazisindən qaçırmaqda və onların Rusiya vətəndaşları tərəfindən qanunsuz övladlığa götürülməsini təşkil etməkdə davam edir, deyə Ukrayna Xarici İşlər Nazirliyinin rəsmi informasiyasında qeyd olunub. Nazirlik Rusiyanı Cenevrə Konvensiyasını və BMT-nin Uşaq Hüquqları Konvensiyasını pozmaqda ittiham edib və beynəlxalq ictimaiyyəti buna cavab olaraq Moskvaya qarşı təcili tədbir görməyə çağırıb. Rusiya ərazisinə qanunsuz olaraq köçürülmüş bütün Ukraynalı uşaqlar valideynlərinə və ya qanuni qəyyumlarına qaytarılmalıdır, deyə Nazirliyin bəyanatında vurğulanıb. NATO-nun Rusiyaya xəbərdarlığı var ki, əgər radiasiya NATO ölkələrindən birinə keçərsə, Zaporojye AES-dən radiasiya buraxılarsa, Alyans bunu hücum kimi qiymətləndirəcək. Bundan sonra NATO Ukraynadakı müharibəyə qoşula bilər. Bunu hərbi ekspert Oleg Jdanov deyib. Putin anlayacaq ki, NATO ilə döyüşmək intihar deməkdir. Buna görə də Putin dərhal münaqişənin danışıqlar vasitəsilə həllini təklif edəcək. Bu halda Ukrayna, Rusiya Federasiyası və Alyans arasındakı danışıqlarda sövdələşmə obyekti olacaq, deyə Jdanov əlavə edib. Artıq yarım ildiki azadlıq, azad ölkədə yaşamaq hüququ uğrunda mübarizə davam edir. Bəlkə də 6 ay əvvəl hadisələrin bu cür gedişatına, Ukraynalıların Rusiya qarşısında tab gətirə biləcəyinə çox az adam inanırdı, amma bu baş verdi. Dünyanın müxtəlif güşələrinə səpələnmiş Ukraynalılar hamıya birlik, uğur və özünü qurban vermək nümunəsi nümayiş etdirdi. Bunu açıqlamasında Ukrayna ordusunun general-mayoru Viktor Nazarov bildirib. Biz başa düşdük ki, ölkəmizin müstəqilliyini müdafiə edə bilərik. Rusiyanın bizə qarşı başlatdığı müharibə fonunda təkcə Avropa üçün deyil, bütün dünya üçün demokratiyanı, ictimai quruluşu, dəyərləri, insan azadlığını və müstəqilliyi qoruyacağıq. Müharibənin 6 ay ərzində başa düşdük ki, nəinki müdafiə olma, hətta qalib də gələ bilərik, deyə o əlavə edib. General xatırladıb ki, Kiyevin ətrafı Çernigov, Sumi, Nikolayev, Odessa düşməndən azad edilib. Xerson uğrunda döyüşlər davam edir. Ukraynalılar ağır şərtlər altında ölkənin şərqində müdafiəni təmin edirlər. Ərazilərimizin tam azad ediləcəyinə şübhə etmirik. Bizə silah və maliyyə dəstəyi verən, həmçinin mənəvi dəstək olan bütün tərəfdaşlarımıza minnətdarıq. Ukraynalılar tam qələbə qazanana dək mübarizəni davam etdirəcək. Nə qədər çətin olsa da, ölkə rəhbərliyindən tutmuş, sıravi vətəndaşa dək hər kəs buna inanır.
şübhə etmirik ki, bütün Ukrayna azad olacaq. Müstəqillik günümüz mübarək deyə o əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 25-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-24, gündüz 32-36 dərəcə, Bakıda gecə 19-21, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sunu, nisbi rütubət 60-65% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 34-38 dərəcə, dağlarda gecə 9-14, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.